Şəki füsunkar təbiəti ilə yanaşı, həm də adı dillər əzbərinə çevrilən sənətkarları ilə tanınır. Təsadüfə deyil ki, ötən əsrin əvvəllərində Şəkidə 1500-ə yaxın sənətkar fəaliyyət göstərib. İllər ötdükcə, burada sənətkarlar öz sənət sirlərini, qazandıqları təcrübəni nəsildən nəsilə ötürüb, bu günümüzə qədər yaşadıblar. Xonça festivalının ikinci günü də məhz bu sənətkarlara həsr olundu. Şəkinin yuxarı baş milli qoruq ərazisi bir növ sənətkarlar pavilyonu hesab olunur və Şəkinin Xan Sarayını ziyarət edən turistlər birbaşa bu emalatxanalara daxil olub, burada gedən proseslərlə, hansısa bir sənət əsərinin hazırlanması ilə yerində interaktiv tanış ola bilərlər və ustalar onlara masterclass göstərir. Bütün Şəki sənətkarlarını bir reportaja yerləşdirmək mümkün deyil və biz də sırf Şəkiyə xas olan sənəti şəbəkə sənətini seçdik. Şəkinin ən qədim hissəsi olan Yuxarı Baş Dövlət Tarixi Memarlıq Qoruğu turistlərin sevimli məkanıdır. Şəki Xan Sarayı, Şəki Xanovların evi isə burada qoruğun inciləridir. Bu tarixi binaların əsas milli ornamenti şəbəkədir. Hazırda şəbəkə ustası Tofiq Rəsulovun emalatxanası 4 nəsil sənətkarların adı ilə bağlıdır. Məncə bildiyi olsun kimi, bu Xonça festival keçirilən Şəkidə və büyüklərin sənətkarlar günüdür. Bizim qapımız açıqdır daim turistlərə. Biz onların qarşılığı olaraq burada masterclass göstəririk. Belə xırda-xırda, yəni yığılma işlərindən varmışıq. Şəki şəbəkəçilik sənətinin şan şöhrəti çox ellərə, ölkələrə yayılıb. Bura gələn turistlərin ən çox üst tutduqları məkan şəbəkə incilərinin hazırlandığı emalatxanalardır. Şəhərin qonaqları bildirirlər ki, Şuşa bəzəmə üsulunu xarakterizə edən bu sənətin elə ilk baxışdan vurğunu olublar. İnanılmaz bir əl sənətləri var. 4 nesildir ustamızın emekleriyle gelen bir el sanatı ve kesinlikle tamamıyla geçme sistemli, hiçbir tutkalçı bir vesaire kullanılmayan bir sanat özgüye sahip, tamamen bir harika bir ruh var burada. Çok güzel, herkesin gelip görmesini isterim, bu sanatı teşvik etmesini isterim. Ənənədən müasirliyə qədər gəlib çatan şəbəkə sənəti bu gün də milli memarlıq üslubudur. Hətta şəxsi evlərdə də şəbəkə nümunələrinə rast gəlinir. Şəkini ziyarət edənlər isə burada şəbəkə üsulu ilə hazırlanan suvenir əşyaları alıb xoş xatirə kimi saxlayırlar. Əli Səmədov, Toğrul Quluzadə, İbrahim Mustafayev, ASTV Xəbər.